Ermənilər əsir düşmüş Cəmil Babayevi qaytardılar. Rüstəm Muradov bir Azərbaycan hərbçisini iki erməni hərbçisinə dəyişdirib. Bu barədə Sputnik Armeniya yazıb. Erməni əsirlərini gətirən təyyarə artıq Bakıdan Yerevana uçub. Onların əvəzinə erməni tərəf bu yaxınlarda əsir düşmüş Cəmil Babayevi qaytarıb. Xatırladaq ki, avqustun 25-i Cəmil Babayev sülh məramların nəzarətində olan Ağdərə rayonuna keçib. Hüquq mühafizəçiləri onu saxlayıblar. Bundan sonra Azərbaycan tərəfi Cəmil Babayevin Gəncədəki psixiatrik xəstəxanadan qaçaraq sülh məramların xidmət etdiyi əraziyə keçdiyini bildirib. Hərbi qulluqçu Babayev avqustun 28-i sülh məramların nəzarətində olan Ağdərə rayonuna qanunsuz keçməkdə, casusluqda, az yaşlıları ölümlə hədələməkdə, evinin toxunulmazlığını pozmaqda və qanunsuz həbsdə ittiham olunur. Hazırda Xankəndində saxlanılır və istintaq davam edir.